Yenə adi günlərdən biri, bilirsiniz ki, dünən maşın xarab olmuşdu, mən də şamları, sveçaları dəyişdim. Bəli, bəli, maşını düzəltdim və yola davam edirik qaldığımız yerdən. Hər şey yerində və biz Polşadayıq. Bilirsiniz, Varşavaya doğru gedirik. Bu papışları giyinirəm və çünki hava soğuqdur, sağ-sol hər şey, hər yer qardır. Və Varşava şəhərinə yaxınlaşırıq və beləliklə gəldik Avropanın ən, yəni son zamanlar inkişaf edən Polşası. Mən bura Avropanın Çini də deyərdim, çünki sənaye mərkəzdir. Burada deyim ki, çoxlu Azərbaycanlılar var. Bu qardaş Polşalıdır, bizim maşını görür, bəyənir, deyir ki, klasik Niva'dır, Lada, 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 dedim, nə gözəl. Uptravel'da bizim üçün qəşəng bir ev tutub, mərkəzdə düz Hilton Otelin qarşısında və gedirik bizim qalacağımız evə. Və görürsünüz, burada mücrüdən, yox, post qabından daha doğrusu açarı götürdü, heç kimi görmədi və ev əladır, mənzərəsi də qəşəngdir. Və biz yerləşirik evə. Azərbaycanlı qardaşlar da dayanmadan yazırlar bizim iş nömrəmizə. Tural cavablayır və qardaşlardan biri deyir, əslən Astaralıyam və Səliyanda böyümüşəm. Oğlumsun, kiçik bir oyuncaq gətirir, sağ olsun, hədiyə gətirir. Nə gözəl. Görürsünüz, bizim insanlarda heç yerdə yoxdur. Bizi götürürdük ki, gedək, gəzək, mərkəzi sizə göstərim. Həqiqətən mən Varşavada demək olar ki, 6 dəfə olmuşam, amma bir gəlib gecə qalıb səhər qayıtmışam. Heç mərkəzi falan gəzməmişəm. Gəlirik bunların Old City köhnə şəhərinə. Ay qardaş, burada Osman hər yerdə var ya, maşallah. Və gəldik bunların yeni il bəzəmə mərkəzi küçələrində yeni ilin necə qarşılayacaqlar, necə hazırlıq görürlər. Həqiqətən çox gözəldir və amma küçədə adam yoxdur. Çünki birinci gündür də, dünəndir yəni. Beləliklə gəzirik oranı, buranı və bir dənə burada uşaqların oynadığı yerlərə də girirəm və hər şey yerində. Biz nə edirik? Deyirik ki, bu Nivanın gərək gəlirdik də, gəlirdik də, tayinətər eləyək. Deyir qardaş, gedir ki, heç bir problem yoxdur, gedirsə Nivan götürək. Gedirik Nivan danıza, Nivan götürək bir dənə evrava, peredox versiydim abidə, bilsən nə olardı. Eyv yoxdur, Nivan gedib götürür, yaxındır, Nivan götürürəm, bir dənə qəşəng, bir dənə burada mahnı gedər, daha qəşəng, bir dənə da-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 
İki dairə vururuq və qayıdırıq yenidən qaldığımız evə. Qardaşlarımla sağollaşırıq və niyə ben burada qardaşım görürük. Və səhər açıldı, saat 9-dur və növbəti Azərbaycanlılardan demək olar ki 20 nəfər, 30 nəfər yazıb bizə. Varşava Azərbaycanlı da, yəni belə deyərdim, səhər maşında əla xotlandı, yenə həmişəki qaydada. Şüşələrə silirəm, ora baxıram, bura baxıram və yolumuza davam edirik. Azərbaycanlı tələbələr var. Tələbələr yox, artıq burada işləyirlər, doktorantura oxuyurlar. Qardaşım biri Rüfətdir, birinin adı, digərinin adı da Rüfətdir və biri Cəlilabadlıdır, digəri isə Bakılıdır və oxuyublar, gör nə gözəli, gəliblər bura, deyir ki, qardaş, səni görmək istəyir, iş həmişə var, vaxtından izləyirik səni, dedim, Allah canı sağ eləsin, səhər yeməyini bizi dəvət etdilər, dedim, heç problem yoxdur, gələrik, söhbətləşirik, belə uğurlu gəncləri sizə göstərəm ki, dostlar, yəni, bu Cəlilabadlı qardaşım Rüfət deyir ki, mən vaxt var idi, uşaqlıqda kompüterdə, xəritədə baxırdım Polşəyə və digər Avropa ölkələrinə və məqsəd qoymuşdum ki, mən zaman gələcək, mən Avropada yaşayacağım və məqsədə çatdı. Zaman var idi, mən də o qardaş kimi, Rüfət kimi özümün qarşıma məqsəd qoymuşdum, mən də məqsədimə çatdım. Allah Turalı da, biləm Turalı da məqsədi var, Allah Turalı da məqsədinə çatdırsın. Və səhər yeməyimizi yedi, neyniri qardaşlar maşınından şəkil çəkdirdi və uzaqlaşdıq və mən burada ayağımda döyənək mazol var idi, iltihab eləyib, neyniyə əziyyət çəkirik də, düzəltdi yolda, biraz pelkis döktü. Nəhməd adlı qardaşdır, oğlunun məktubunu çatdırıb ki, Şaxtababaya çatdır və biz üçün, inan Allaha, Masallıdan da, Ərkivandandır, Allah var eləsin, biz üçün də yola aynion alıb, yəni nə şaxalat, biz də aynion dillər də. Gəlirəm yenə yanacaq doldu bu məntəqəsinə, biraz yanacaq vururam və yanacaq vuran zaman nə olur, bir Azərbaycan qardaş gəlir bura, təsadüfən yanımızda, hər yer Azərbaycanlıdır, yəni Varşava Azərbaycandır, maşını da yuyuram, təmizləyirəm, o da maşında yanacaq vurur, nə qədər zulot elədi heç bilmir, heç baxmıram, nə qədər elədi, inan Allaha başımı bıraxmışam, qardaşla sağlaşırıq, yol götürür, bir də Azərbaycanlı, ay qardaş, hər yer Azərbaycan, burada Marmeliyadan olan, Gürcüstandan olan Azərbaycanlılar da var, Azərbaycandan olan Azərbaycanlılar
azərbaycanlılardır. Hər yerdə azərbaycanlıdır maşallah. Və gəlirik dostlar, burada Pepko görürəm, çünki bəzi alacaqlarım var. Oğlum üçün nəsə almaq istəyirəm, bir dənə papaq alıram, bir iki şey alıram, çünki Bakıda da Pepko var da, nə ehtiyac var, buradan alıb aparmağa yük eləyim özümə. Pepko mağazası hətta bizim məhəllədə də açılır, Midada və arazların daxilində də var. Belə baxıram ona, buna bəzi şeylər alıram, özüm üçün belə nəsə almaq istəyirəm, görürəm ki, yox vaxt yoxdur almağa və baxıram ora mətbəx üçün bəzi şeylər alıram, çünki maşında yemək bişirir axı. Bir dənə futbolka alıram, bu qabı alıram ki, hər şeyi kompaktlaşdırım da, növbə gözləyirəm və bütün bazarlığımı eləyirəm və 171 zlot elədi, əla. Və maşını açıram, hər şeyi qoyuram maşına, yolumuza davam edirik. Artıq Litvaya, Vilnius tərəfə yola çıxa bilərik. Dostum Əli də, bilirsiniz də hansı Əli, o avtobusu da dəymişdi həmin oğlan və biz Polşadan yavaş-yavaş çıxmağa çalışırıq. Maşını sallan biraz palçıqlığa, bilən deyirəm bu Niva özün göstərsin də, turp plantasiyasıdır bura. Və davam edirik, biraz kəndici yollar var, bir dənə Rosman görürük, salamlayırıq və burada market görürəm və marketə daxil oluruq. Marketdən blueberry, mavi gil alıram, həmişə yeyirəm, xoşlayıram, çörək alıram, çörəyi burada doğrayıram və sonra baxıram ki, yolda yeməyə nə lazımdır. Bizə duzumuz yox idi, o kişi dünən duz verməmişdi axı bizə. Dedim sənin acuğa Himalay duz alacağam. Bundan sonra biz nə edirik? Ət alırıq, bir toyuq sinət alırıq, yolda nəsə bişirərəm. Bazarlığımızı elədik dostlar, hər şey yerində. Artıq Litvaya gedə bilərik. Dedim də Əligilə gedirik. Sabah inşallah Litvadayıq. Şüşə üçün dərman da aldım. Bir uşaqlar yazır ki, mənə spirt kartı, qardaş, bir 20 dərəcəyə bu dözür. Şeyini deyəsən baçok da partib altdan su axdır. Ev yoxdur. Hər şeyi yığdım o qutuya, görsə qutunu bunun üçün istəyirdim. Təchizat qutusu. Biraz bu meyvədən yeyirəm və biraz ətrafı seyr eləyirəm. Burdan sonra kəndisi yoldan sonra artıq girəcəyi 40 kilometr yol gedəcəyi trasdan və oradan da keçəcəyi artıq Litva tərəfə Mariupol şəhəridir, Kaunas şəhəridir, ardınca da Vilnius şəhəridir. Bu konserva almışdı, ondan yeyirik, ta yemək bişirə bilmirəm də. Konserva xiyar almışdı, xiyardan biraz doğrayıb yeyirəm. Konserva xiyar, turalla bir də yeyirik və yolumuza davam edirik. Gedirik, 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 hədəfə biraz da yaxınlaşırıq, hədəf Laplandiyada axı. Amma bu benzin axırıma çıxıb, mən biraz da benzin vururuq və Litvaya doğru tam yaxınlaşdıq, beləliklə Litva sərhədlərinə daxil olduq. Sağ olun, sabah görüşərik.